Mən Əsgərov Novruz Ələddinoğlu. Şəhid qardaşımızın ocağındayıq. Şəhid qardaşımız adına ağac əkiləcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ağcabədi şəhid ailələrlə, eləcə də Ağdamla bizim ziyalımız Əhriz müəllim bizlə bərabər gəlmişik. Hər şəhidin evində ehsan olaraq ağac əkilir. Axırıncı pekəni qoydu, həmən gün ki, pekən yarı çıxar, bax. Həmən gün şəhid oldu, hə? Hə, həmən gün, həmən gün. Ay, İmşəkində, sentyabr, İmşəkində özdə kadro ofisiydi. Kış vətində yaşıydı, 39 yaşında vəfət edildi. Bax, bu evdə 12-dir, bax, o tipiş. Mən o şov saat 2 imşətdən var. Mən qardaşım oğlunu 3 günlüğü götürmək saxlamışam. İstu mən qoymuşam, mən oxumuşam, toy məlləmişam, hamısın, mən bilim. İndi içilmiş mən. Əskər ocaq əmanəti, o dəmanəti. Əmi, bu ağaçların üstünə quşlar qonub belə, göydürsən quşlar qonub belə, bu meyvəni yesə dəymiyin. Sağ ol. Və ehsan olsun. Bax, elə bunu da ümumi Ağdam şəhidlərinin adını əkirik. Sağ ol. Çünki onu alırlar mısın? Bəli. Ümumi Ağdam şəhidlərinin adına. İntiqamı alınmasa şəhid.